saxlananlar buraxılır. Ona görə keç qardaş. Saxlanmaq barədə nə deyirlər? Bəli, saxlanmaq barədə. Saxlanmaq barədə dedilər. Dayanaq bəlkə. Karantin qaydalarını pozmusunuz. İndi Rüstəm İsmail bəyi apardılar, bilmirik. Yəqin ki, İzibati və yaxud da ki, xətalar məcəlləsi ilə iş veriləcək. Bugün bir qrup tələbə Təhsil Nazirliyinə gedərək pandemiya ilə əlaqədar olaraq universitetlərdə təhsil haqlarına və imtahanlara güzəşt olunmasını istəyib. Nazirliyin binasına yaxınlaşan tələbələrə polis müdaxilə edib. Polisin saxladığı 4 nəfər aksiya iştirakçısı müxtəlif məbləğdə cərimə olunaraq buraxılıb. Digər tələbə Rüstəm İsmailbəyovun isə məhkəməyə aparıldığı bildirilir. 200 manat. Bilər ki, insanlarla toplaşmışsa söhbət eləmişsiniz orada nəsə. Bu da ziyan da, yəni koronavirusu yaya bilərsiniz. Ona görə 200 manat cərimə ödəyirlər. Sədə hər hansı bir təzyiq? Yox, şəxsən mən olmadı. Rüstəm bəylə bağlı məlumat verə bilərsiniz. Rüstəm bəylə bağlı protokol yazdılar. Yəqin ki, indi iddia edirlər ki, hansı bir məhkəməyə aparılacaq. Amma bir tərəfi deyilir, bir tərəfi deyilmir, bilinmir hələ ki. Özümüz belə tam məlumata sahib ola bilmədik. Bəs qanda içərdə idi? Bəli. Siz qanda içərdə idiniz? Yox, Rüstəmi qandalayıb aparmışlar, arxa tərəfini çıxartdılar. Bəs digərlərini fiziki şiddətlə? Yox, mən biraz Qiyasəddin İbrahimlə müəyyən söz atışması oldu. Öyrəndik də ki, Ulu Öndərin heykəlin yazıb. Ondan baxı biraz söz atışması oldu orada. Amma hər hansı bir şiddət görmədim. Amma psixoloji belə təsir var idi ki, yəni tələbəsiz, məsləhətlər, bir sıra və psixoloji təzyiq bu qədər. Ümumiyyətlə, siz necə düşünürsünüz? Sizcə pozmuşsunuz karantindaydılar? Ben orada şəxsən pozmam. Biz ilk növbədə 3 nəfər gəlmişdi. Vüqar Mirzəbəy, Rüstəm İsmailbəyli və mən. Biz demək olar üçümüzdə bir-birimizdən ayrı-ayrı şəkildə çox həddə ara məsafəsini yetərincə saxlayırdıq. Və tibbi maskalarımız da var idi. Yəni, hər hansı bir karantin qaydası pozulmamışdı. Sadəcə olaraq bu formal xarakter daşıyırdı. İndi deyirlər pozmuşsunuz. Bu 200 manat biraz ağıllandırıcı tədbir kimi gedir də. İkinci dəfə belə bir tələb eləməyiniz. Bu qədər. Sağ olun. Ay qardaş, Rüstəmin tutqalığa gələsinə ona protokol açıldı və ona cinayət işi məhkəmə təşkil olunacaq. Və bunun işi hara gedəcək, bu haqda dəqiq məlumatım yoxdur. Sadəcə bizi burada elə deyim də. Yox, sən də 100 manat cərimələndin. Bəli. Hər hansı bir fiziki şiddət olub? Hər hansı bir fiziki şiddət olmadı, lakin gördünüz də qeydə dalını bizi maşınınca bastılar, görüntülər göz önündədir. Sonra birbaşa bura gətirdilər? Bəli, birbaşa bura gətirdilər. Bəs digərlərinə hər hansı bir şiddət olub? Digərlərinə burada sadəcə fiziki baskı oldu, mənə belə deyim, psixoloji baskılar olurdu, belə deyim, təhqir kimi və yaxud da həqarət kimi. Nə deyirdilər? Siz ənənəvi. Siz ümumiyyətlə oranı nəyə görə toplaşmışsınız? Ödənişlərin də imtihanların ləğvi səbəbi ilə gəlmişdir. Yəni, haqsız yerə lazım deyildi bunlar. Təhsil Nazirliyinə tələbinizi çatdıra bildiniz sizcə? Bizə orada dedilər ki, açıq aşağı gedin, sivil qaydada müraciət edin, cavabınızı alın. Başqa da heç bir şey. Yəni, gedib orada hər hansı bir protest, etiraz lazım deyil. Halbuki biz qeyd eləyirdik ki, orada biz etiraza, protesti gəlməmişik. Müraciət üçün getmişdik. Müraciətimizə isə cavab gəlməmişdik. Yəni, məsələ budur. Və mənim hal-hazırda burada məhbulata çıxış etməyimə orada izin verilmir. Dedilər ki, danışmayın. Təhsil Nazirliyində kim qəbul edilmiş? Siz içərdə edəcək. Xeyr. Burada bölmədə dedilər mədini edilmiş. Burada. Hı. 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 Yəni, mən tələbə deyildim. Gəlmişdim sadəcə tələbələrin tələbi var idi, dəstək olmağa. Tələb də yəni ki, hamı görür, sosial şəbəkədə elan verilmişdi ki, bu aksiya deyil. Tələbdir, müraciətdir. Onun üçün də kimsə istəyirsə, hətta sosial məsafəni, fiziki məsafəni, nə bilim, maska geyinməyi filan riayət eləməklə gələ bilər. Gələnlər gəlmişdi, tələbələr gəlmişdilər. Amma gördüyünüz kimi, polis orada müdaxilə elədi. Hətta Rüstəm İsmailbəyli və digər tələbə yoldaşını nazirlikdən apardı. Nazirlikdən həbs elədi. Onun müraciətini dinləmədilər. Yəni, bu bir daha göstərir ki, bu koronavirusla bağlı karantin qanunları, hansı ki, 10 nəfərdən artıq yığışmaq olmaz. Bunlar, nə bilim, fiziki məsafə, sosial məsafə saxlanmalıdır və s. Bunlar sırf hansısa motivlə insanları
digər siyasi ictimai maddələrlə həbs etmək üçün bəhanə xarakteri daşıyır. Bu gün də gördük biz bunu. Rüstəm İsmail Bəyliyə həbs veriblər. Rüstəm İsmail Bəyli bu gün mənim nümunəvi gənclərdən biridir. Orada iştirak edən onun tələbə yoldaşlarından biri yerdə. Mənə gəlir ki, tələbələr artıq düşünməlidirlər ki, onların bir yoldaşı, hansı ki onlar yazırdılar Rüstəmə ki, o onların problemlərini işıqlandırsın. Petisiya düzəltmişlər bir çoxlar, amma petisiyanın heç bir işə yaramadığını özləri də bilirdilər. Tələblərini işıqlandırsın, onların adına müraciət eləsin. Onlar gəlməsələr Rüstəm bunu və digər tələbə yoldaşları ilə bir neçə nəfərlə burada onlar da var idi və yaxud burada polislərin saxlananlar və saxlanılmayanlar. Onlar getdilər, bu elədilər Rüstəmin tələbələrin adından. Mənə gəlir ki, yəni öz fədakarlıqlarına, öz nümunəliliklərini göstərdilər. Tələbələr artıq düşünsünlər, Rüstəmin və digərlərinin tələbə yoldaşları artıq düşünsünlər ki, onlar üçün özünü fəda edən bir tələbə yoldaşı varsa, həbsi də gözə alan varsa, onlar aktiv şəkildə bu tələbi irəli sürürsə, onlar da ən azından öz passiv tələblərini irəli sürə bilərlər. Heç nəyə yox, ən azından Rüstəm İsmail bəyin nümunəsində və digər onun tələbə yoldaşlarının, orada iştirak edən tələbə yoldaşlarının fədakarlığının bir qarşılığı kimi. Birincisi, bu özlərinin passiv tələb, yəni tələblərinin passiv icrasına çalışmaq. Birincisi, bu özlərinin lazım olan şeydir ki, hansı ki Rüstəm onların adından bunu tələb edirdi dövlətdən, hakimiyyətdən və buna görə də yəni ki, karantin və sair qaydalarının bəhanə edilməyinə həbs edildi. Hər hansısa bir təzyiq faktı oldu mu orada? Yox. Nə dedilər? Başqa uşaqlarda məhkəməyə çıxarılan var mı? Rüstəm məhkəməyə çıxarılacaq. Başqa? Bilən, başqa hamının karantin qaydalarını pozmalı iddiam edirlər və çıxacaqlar. Və hamısı 100 manat cərimələnib? Onca bilmirəm. Birinci mən cərimələnir. Və protokol yazmalıdır, bu qədər vaxt sərf edədilər. Necə rəhbər elədilər sizlə içərdə? Normal. Hər hansı bir fiziki şiddət olmadı. Ümumilikdə 6 nəfər idi. 7. 7. Kimlər? Rüstəm idi, İlham idi, Qiyas idi, Rəhim, sonra unuttum, hə, bir də Allah verdi. Başqa. Çəkə bilərim. Karantin qaydalarını pozub toplaşmaq. Bizi də getirək. Qabir. Burada... İndi onlar zəhmət olmaq. Thank you.